This is Nagorno-Karabakh, a landlocked region in the South Caucasus and the center of a relentless dispute between Azerbaijan and Armenia. The two countries fought a bloody war over the region in the late 1980s and early 1990s, and it has been the trigger for further violence in the years since. Tens of thousands died, and up to 1 million were displaced on both sides. Most of those displaced and massacred in the wars were Azerbaijanis. The voice of the Azerbaijani people who witnessed the Khojali and Bashlabel massacres and many other painful conflicts were rarely heard in international media. This documentary aims to highlight how years of war impacted Azerbaijan's civilians. It is the story of a conflict that left a deep scar on the soul of a nation. More than 30 years of tension and violence in the South Caucasus affected the lives of thousands of people. Some lost loved ones or lived in fear of losing them. Gülcemal is one of those people. Mən bu ömrümdə 3 dəfə savaş görmüşəm. Birinci Rusiyanla, mən atamı itirmişəm. Ondan sonra çox çətinliklər olub. Ondan sonra ikinci dəfə Qarabağ, bizim Qarabağın torpaqları alınanda, ermənilər tərəfindən alınanda, orada mənim oğlanlarım vuruşublar, veteran olublar. İkinci oğlum, veteran oğlum düşüb əsir ermənilərə. Çox acı ağrı çəkmişəm. Üçüncü müharibə də 44 günlük müharibə, sentyabrın 27-si başlandı. 44 günlük müharibədə də bizim cəmaatımız, itkin düşən var, yaralanan var, şəhid olanlarımız var. Hər üç müharibənin acısını, ağrısını mən görmüşəm, acısını, ağrısını çəkmişəm. A year later, something happened that Gülcemal never expected. She received a letter from her son, whom she thought was dead. Məktubu gələndə mən qonşunun evində idim. Məni çağırdılar. Oxudum, gördüm ki, onun yazısıdır. Mənə yazısı tanış gəldi, dedi, anam mən sağam. Bütün qovumlara salam göndərirdi. Deyirdi ki, sizi görmək istəyirəm. Allah mənə qismət eləsin. Biz orada arxayan olduq ki, oğlumuz artıq sağdır, yaşayır. Amma bilirdik ki, işgəncə alır, işgəncədə yaşayır oğlum. Ümidimiz də yoxdur ki, onu buraxarlar. Xaç cəmiyyəti kömək elədi, aldı. Gələndən sonra da gəldi, qurban kəsdim, mən ona qurbanlar götürmüşdüm. Demişdim ki, gələr oğlum qurbanlar kəsərəm, ətindən mən ağzıma vurmaram. Həqiqətən də vurmamışam. Düşməmin də balasını Allah göstərməsin. The village of Bashlabel in Azerbaijan's Khalbajar district witnessed one of the bloodiest acts of terror against Azerbaijani civilians in April 1993. Armenian armed forces attacked Bashlabel village, looted and burned villagers' houses, and blocked the only tunnel connecting the village to the district center. Everyone hurried to leave their homes and escape to the foothills of the Murov Mountains in a desperate attempt to find safety. However, not everyone in the Bashlabel village could escape the siege. More than 60 civilians, patients, elderly, and children who could not walk to the safe zone were left behind. Nergis Amralyeva was one of them. Kəlbəcər rayonunun Başlıbel kəndi elə bir ucqar yerdə yaşayırdı ki, heç bir bəlkə telefon əlaqəsi də olmurdu. Cəmaət dağlarla bir təhər ki, bir zulümlə oradan aşıb gələ bilən gəldi. Qocalar, nə bilim, xəstə olanlar, gələ bilməyənlər kətdə qaldı. Əsir götürdüklərini götürdülər, öldürdüklərini öldürmüşlər. Mən o vaxt mənim qaynatamı, qaynlarımı, baldızımı orada öldürdülər. Orada kahalar vardı, kahalara sığındı. İz tapdılar, nəsə şübhələndilər, həmin kahalardan şübhələndilər. Gəldilər, oranı mühasirəyə aldılar. Qalmağa hələ ümidimiz yox idi ki, biz qalarıq, yaşayarıq. Ancaq elə dağlarda hələ gəzirdik ki, bir sığınacaq yer tapaq. Biz orada 4 ay yaşadıq. Güllə dəymişdi Şəhriyara, 4 yaşında idi güllə dəyəndə. Mən Şəhriyarın ağzını əlimlə tutdum ki, səs eləməsin, ağlayırdı. Orada Hümbət adında kişi vardı. Hümbət kişi sağaltdı onun qolunu, sağ olsun.
qolundan çıxan sümükləri bir pensilin şüşəsinə yığmışdım. Dedi, bala bunu saxla, gələn Mürət kişi dedi. Bax, gələr bir azadlığa çıxan vaxtı. Dedi, bax, gələr bir azadlığa çıxan vaxtı. Bu gör ki, onlar ermənini belə vəsiliyin görsünlər. 4 yaşında uşağın nədir günah, qolu parçalanır, sümüyü pensilin şüşəsində. Ahmedov Humbet is a veterinary technician who helped the wounded people who took refuge in the cave with him. Başlı beldə tibbi həkimi yoxdur. Olanlarda da 5 il idi. Onlar məndən qabaq gəlmişdilər. O yaralılardan olandan sonra həmən yaralı uşağın anası mənim üstümə ağladı. Dedi, başlı beldə olan yaralılar hamısı sənin üstünə qaçırdı. Bəs nətər eləyik? O bir yoldaşlar da məhvəl olmuşdu ki, zaten üstün kəsmişdi ki, apar gələn bu uşaqları tulla gələn bir yerə. Bu uşağı səs eləyib, ermənilər tökəcəkdir buraya, bizi burada qıracaqdılar. Mən dedim ki, yox, cəmaatın içinə mən bir gün çıxa bilmərəm. Mən bu əsas əyəxsara ölərəm də ölərəm. Mənim evimdə ehtiyatda penisilin vardı, ondan sonra müəyyən dərmanlar vardı. Bu dərmanları mən fələdim elə tumuşquya, Allah'tan olan kimi tumuşqadan necə ki, qaytarıb çırpılar. Anasına dedim ki, hələlik ki, saxla gələn. Əgər bu uşaq elə bilən ki, burada qalası olsa, mən bunu öhdəmə götürürüm, malıcı eləyəcəyim. Amma zaten mən də öləndən sonra vallahi da mən neyə bilərəm? Humbet, who tried to help everyone in the cave, had to watch his own wife die. Yoldaşım da özün idarə evini bilmirdi, paraliz idi. Saat 8 iradəli olardı. Aynəbətdə oturub ikimiz də çay çörək yedik, axşam çay çörəyi. Bir də baxdı ki, içəri bir hərbiçi gəldi. Elə oldu ki, bunlar gələndə mən özümdən bir yerə qorxdum. Ona görə qorxdum ki, yoldaşım hələ bilmirdi ki, həyatda nə var. Mən də yoldaşıma dedim, biz də burada qala bilmərik. Elə mən də yoldaşıma köməkdarlıq elədim. Çölə çıxacağında gördüm ki, buradan cınaqdan atdılar. Yoldaşımın veydinə yaxın gedə bilmədim. Nətər də üstündə zadı, bir dərəni zadı. Burada elə bastırmadı, üstünü bastırmadı, yoran döşəylə zadı. 28 il öncə Başlıbel kəndimiz işğal oldu. 21 yaşım var idi. Oradan çıxanda mənim 2 övladım var idi. Daşqın 2 yaş 6 aylıq idi. Xanlar 9 aylıq idi. Hamı kimi biz də çıxmaq məcburiyyətində qaldıq. Ermənilər oranı həm tutmuşdular, həm də artıq qarətə başlamışdılar. İşğal eləyirdilər hər yanı. Cəmaatı öldürürdülər, qabağına keçənləri, evləri yandırırdılar. Bunların hamısının canlı şahidi olmuşuq ki, az yaşımızda gördük də. Artıq o snaryadlar, o güllələr bizim başımızdan düşə-düşə gəlirdi. Bizi də 4-5 qadın kəndimizdən ki, hansı ki körpə uşaqları var idi, onları kürəyimizə bağlamışdıq. Kürəyimizə bağlı şəkildə gətirirdik. Orada gəlinlərdən birinin də yanımızda erməni vurdu, güllə qarnından dəydi, uşağını belindən açdı atası. Ağlaya-ağlaya atası həmin uşağı götürdü. Ayaq yalın gəlirdik, sonra heç nə götürməmişdik da evdən, heç nə. Mamamgil kömək eləyirdi, anamgil, atam kömək eləyirdi uşaqlara. Hardan ki nəsə tapırdılar, bir damcı tez orada əzib uşağa vermək istəyirdik. O da uşaq yemirdi. Heç körpə idilər, onlar ana südü istəyirdi. Biz də ac olduğumuza görə heç ana südü də yox idi. Sonra mən bir yerdə xəlvət əlimi kəsdim, soxdum uşağın ağzına ki, qoyun. Da nəsə yesin.
qanımı sorsun. O da olmadı. Mən də uşağın durumu çox ağır idi, çox vəziyyəti çox gərgin idi də. Artıq uşaq ölürdü. Gəldik, nə qədər çalışdıq, Gəncədə də nə qədər həkimlər də çalışdılar, artıq uşağımı saxlamaq mümkün olmadı. Orada çox şeylər görmüşdük ya, ona görə elə bil onu hatırlayanda heç vaxt yadımdan çıxmır. Təzədən elə bir yaddaşım itir, belə bir hallara düşürdüm. Some villagers decided to stay in their homeland instead of fleeing to find a safer place, even if it cost them their lives. Aleskerov Alekber's father was one of them, and to this day, 28 years after the massacre, he still does not know what happened to him. Artıq onlar kətdən çəkilib getmirdi. Atam bizə dedi ki, artıq qış gəlir. El olar ki, sabahları heç buradan çıxıb gedə də bilmərsiniz. Yavaş-yavaş hazırlaşıb yola çıxmaq lazım. Bir 3-4-5 oğlumuz qalmışdı. Xeyli kartof var idi. Hazırlaşırdıq. Dedi ki, mən bu söz deyəcəm. Mənim sözümü gərək heç kim etiqaz eləməyə. Dedi, mən getdim 39-cu ildən 45-ci ilə qədər. O yer olmadı getməyəm. Finlandiyada oldum, Polşada oldum, haralarda da 50 milyon insan qırıldı. Amma mən yaşadım, gəldim ana vətənə çıxdım. O qürbət torpaqlarda ölmədim. Böyündən sonra mən bu torpaqdan çıxmayacağım. Nə qədər cəmaat yalvardı, yapışdı, 2 gün qaldı, dedi yox. İyul ayının 17'si bizi getdi yola saldı. Onu kitablar yazmışam. Bulutdan da beter olmuşdu gözüm, yok idi mən ona deməyə sözüm. Söylə kim düşməzdi belə bir hala, ata dili gördür dağlarda qala. Nələr yazmışam, nə kitablar yazmışam. Bax, bizim ayrılmağımız belə oldu. Hundreds of people were brutally killed and hundreds more were taken hostage by Armenian armed forces. 28 years had passed after the Bashlabal massacre, but the memories are still fresh. When the Armenian army violated the ceasefire on July 12, 2020, they killed 12 Azerbaijani soldiers in an attack including Polad Hashimov. Hashimov was a popular military commander who had participated in previous wars against Armenia. His death sparked violent protests throughout the country and possibly led to the Second Nagorno-Karabakh War, which began in September of the same year. A ceasefire was declared in November 2020. But the struggle in Azerbaijan is still not over. Landmines planted by Armenian forces continue to kill civilians and soldiers in the region. Azerbaijan has demanded mine maps from Armenia to clear the area, but is still yet to receive them. 21 ildir man işlə məşğulam. Erməni məğdurların basdıqları minaları təmizləyirik. Ən güclü işimizdə Azərbaycan ordusunun zəfərindən sonra bizim işlər başladı. Həmən bu gördüyü bu iş dövlət proqramıdır. Dövlət tərəfindən bizə verilən bir tapşırıqdır. Həmən biz tapşırıqları çalışırıq ki, canla başla yerinə yetirək. 45 dəqiqə biz işləyirik, çalışırıq. 15 dəqiqə bizim fasiləmiz olur ki, biz orada çay, su, istirahət edirik. Bizim yolumuz o 15 dəqiqənin ərzində az da olsa çıxır. Evdən çıxanda ailəmizlə vidalaşıb çıxırıq. Hər dəqiqə nə hadisə baş verəcək, heç kim onu bilmir. Yəni yeraltı düşmənlərlə biz çalışırıq hal-hazırda. Biz 3-cü müharibədəyik. 1-ci Qarabağ müharibəsi, 2-ci Vətən müharibəsi, hal-hazırda biz görünməyən düşmənlərlə müharibə aparırıq.
Madat Mamadov is a soldier who has devoted his whole life to defending Azerbaijan. He puts his country first, even before his own family and personal ambitions. Bütün regionlarda aparılan mina təmizləmə əməliyyatlarına aparıcı mütəxəssis kimi nəzarət edirəm. Mən özüm burada yaşayıram, burada köydə, yaxın köydənəm. Həm müharibədə, təhsil zamanında evdən uzaq düşdüm, həm sonra müharibə oldu, Qarabağ müharibəsi, 7 il orada döyüşlərdə oldum və oradan ailədən uzaq düşdüm, uzun müddətdir. Bəli, eşim çox əziyyətlər çəkdi məndən yana. 400 kilometr bir məsafəni təsəvvür edin ki, hər həftə gedirdik, bir həftə qalırdıq, sonra növbəti həftəni evə gəlirdik. Və demək olar ki, ayda 4 gün, 5 gün bir evdə ola bilirdik. Bəli, bu ailə üçün, eşim üçün çox çətinlər keçirdi. Demək olar ki, mən uşaqların necə böyüdüyünü mən hiss etmədim. Mən uşaqlarla bir qayğı yaşaya bilmədik, çünki işlərimiz çox ağırdı, həddən qalmaq olmurdu, işlə daim məşğul olurduq. Və bir zaman oldu ki, uşaqlar dünyaya gəldi və bir zaman da gördüm ki, artıq uşaqlar böyüyüblər, ali məktəblərə gedirlər. A few weeks after filming, Mamadov was injured when he fell on a landmine. He is currently undergoing treatment in a hospital. Innocent civilians were the main targets of the mines Armenian forces buried in the region. Huseynov Akif almost lost his entire family to mines after the end of the war. Övladlarım Söynov Razi Akifoğlu, Söynov Bayram Akifoğlu taxıl sahələrinə baxmağa gedən zamanı qəbdən fikirdən düşür ki, bizim işğalda olduğumuz torpağımız həmən torpağa baxmağa görə ora gediblər. Ora gedən zaman bayram günü olduğuna görə uşaqdır da həvəsi ki, gedək elə biz də orada bir şənlik yaradaq, kəndimizdə çərçəmə qalıyaq. Ora gedən zamanı Akopdan keçəndə həmən uşağın bir dənəsi düşür miniyə, o bir qardaşı ona köməyə gedən zamanı o da düşür miniyə. Hadisə yerə gedən zaman görmüşəm ki, uşağımın biri qanın içində Akopun o üzünə yıxılıb, biri də ortadadır, Akopun içindədir, uşağı da qucağındadır. Uşaq öz atasının qucaq hissəsində dik durub. Atası da deyir ki, qorxma, qorxma, amma atası qan içindədir. Uşaq, onu mənlə bir yoldaş getmişdi. O uşağı götdü Zöhrəb adında. Qaldırdı, gördü uşaq belə əsir. Mənə dedi ki, müraciət dedi ki, mən bunu aparım, uşaq qorxur. Sən daldan bunlara kömək et. İkinci oğlum gəlib köməyimə. Köməyə gələn zamanı ikimiz, birimiz sağ qoluna, birimiz sol qoluna ki, buna kömək etmək istəyəndə elə qaldıranda üçüncü mina partladı orada. Mina partlayan zamanı da həmən o köməyə gələn oğlumun bir qılçın apardı. Mən də qılçımın bir neçə yerdən qırdı. Həmən o zərər çəkmiş oğlumu da para-para elədi. Tökdü yanımıza. İnsan sifətinə çıxdı. Nə də Ermənistan xalqı o xəritəni vermir ki, bizim torpaqlarımızdan həmən minaları təmizlənsin, o cəmaət getsin, rahat yaşasın. Çox adam düşür minaya. Necə müharibə olub, ancaq mina müharibəsi olub. İndi Ərbəxay müharibəsi deyil. Civilians, mostly Azerbaijanis, have suffered the most from this war, and they were abandoned by the international community. Elksan Salahov is one of those whose family was killed by Armenian forces during the Khelbajar massacre. He managed to survive by hiding in a cave. He wrote a book to help victims have their voices heard. Noyabrın 20'sində Ermənistan silahlı qüvvələri Kəlbəcər rayonunu boşaltdıqdan sonra mən Azərbaycan hökumətinə müraciət etdim. İlk dəfə olaraq Başlıbel faciəsinin 28-ci il dönümü hadisənin törədildiyi yerdə keçirilməsinə icazə istədim. Təşəkkür edirəm. Bizə şərait yaratdılar. Hadisənin törədildiyi yerdən foto və video çəkilişlər, hadisənin törədildiyi yerdə o zaman qalmış maddi sübutlar təsdiqləndi, aktlaşdırıldı, göstərildi. Biz 12 nəfərin nəşini, sümüklərinin qalıqlarını biz o qəbirlərdən çıxartdıq. Onların doğmaların, ailə üzvlərinin DNT analizlərindən təsdiq etdik. Onları da tiş-tiş o sənədlərin üstünə əlavə elədik, göndərdik Avropa məhkəməsinə, göndərdik beynəlxalq təşkilatlara. Mən oradan çıxanda o hadisələri görəndə, mənim ailəmdə yaşanan o faciələri görəndə mənim 21 yaşım var idi. Artıq mən 48 yaşındayım. Aprel ayının 18-də Başlıbel kəndində törədilmiş soyqırımdır. Halbuki dünya bunu görmür.
dünya Azərbaycanda törədilən ermənilərin mülki Azərbaycan vətəndaşlarına törətdiyi bu qətliama, bu soyqırıma kardır, eşitmək istəmir, kördur, görmək istəmir. The war has not only changed the map, but also the names of the region. President of Azerbaijan Ilham Aliyev declared the name Nagorno-Karabakh would no longer be used, stating that it would now simply be called Karabakh. He also added that Karabakh, with its flat and mountainous regions, is an integral part of Azerbaijan. The only thing that has not changed for years is the desire of its people to live in peace and safety.